5 tane sağlam bakıyoruz artık. 5 tane maksimum. 5, 6 sağlam. Güzel. Mesela ikinci partda. Əgər ikinci partda 2 dəqiqə deyirlər də danışmalısınız. Əgər ikinci partda, yaxşı, gəlin belə bir sual qoyun. İkinci partda siz 1 dəqiqə 50 saniyə danışsanız necə olacaq bəs? Cümlənin ikisini vəziyyətdə, məsələn, nöqtə qoymamalıyıq. Onlar daim, onlar saxlamalıdır, yəni bir növ. Əslində, belə bir şey deyim sizə. İkinci partda ekzamenin sizi saxlamağı müsbət bir haldır. O halda ki, siz bütün suallara ücret turu cevap verirsiniz. İkinci partda deyir ki, bir gölü təsvir elə məsələn, oraya getmirsən, aşağıda da müəyyən 4-5 sual verir, kimlə getmirsən, harada yerləşir, hansı aktivdə getmirsən və niyə görə getmirsən. Əgər sən 2 dəqiqənin içərisində onun hamısını əhatəli verib və o saxlayırsa səni, bu sənin üçün müsbət bir haldır. Amma belə bir mif var ki, ekzamenin, necə deyim, 1 dəqiqə 45 saniyədə bal kəsmə haqqı var. Amma belə də mif var ki, sən 1 dəqiqə 50 saniyə danışsansa, o ekzamenin insafına vermək olar ki, ola bilər onda bal kəssin, ola bilmək kəsməsin. Amma bura imtihana girən tələbələrin 90% təsdiqləyə bilər ki, 1 dəqiqə 50 saniyə danışan bir sual tələbələrim olub. Halbuki bir sual verib keçib 3-cü parta və demək olar balına təsir eləməyib. Başa düşdünüz. Yəni çalışdığınız qədər elə eləməlisiniz ki, siz orada o sizi saxlamalıdır. Amma 1-ci parta əksinədir. 1-ci partda ekzamenin sizi saxlamağı heç də yaxşı deyil. Çünki 1-ci partda nə cür suallar olur? Sadə suallar məsələn, necə? 2-3 cümləlik. Yəni durub burada həngamə danışmağımıza ehtiyac yoxdur, düzdür? Düzdür, Aysun? Hı? Məlumatsa? Yox. Speaking 3 partdan ibarət olur. Ümumi dəqiqə müddəti kitablarda 12-13 dəqiqə, 12-15 dəqiqə və s. Amma normalda 10 dəqiqə ərzində bitə biləcək bir imtihandır. Birinci partda ekzamenler ümumi suallar verir. Ad, soyad, sonra müəyyən iş, hobbilər və s. və s. Və o suallarda əlbizdə olacaq. Tamam mı? Yəni imtihana düşən bütün sualları bilmiş olacaqsınız. Birinci partda biz necə cavab verə bilərik? 3 cür cavab etmək üsulu var. Bizə deyək ki, belə bir sual verir ki, məsələn, səyahət eləməyi xoşlayırsanmı? Necə deyə bilər?